Ümbətov Cəlal Azərbaycan Tibb Universitetinin müalicə profilaktika fakültəsində ali təhsil almışdı. İlk iş təcrübəsini Balakən rayonu mərkəzi xəstəxanasında təcili tibbi yardım şöbəsində qazanmışdı. Müxtəlif dövrlərdə sahə həkimi, 4 saylı tibbi sanitar hissədə nevroloq, Xızır rayon poliklinikasında baş həkim, bir sıra şirkətlərdə həkim konsultant kimi çalışmışdı. Rusiya, Çin və Avropa ölkələrində təşkil olunmuş alternativ təbabət üzrə kurs, konferans və tədbirlərdə iştirak etmişdi. Artıq 7 ildir ki, Uğur Tibb Mərkəzinin təsisçisi olaraq elə həmin klinikada fəaliyyətini davam etdirir. Hər vaxtınız xeyir olsun, əziz dəyərli izləyicilərimiz. 6 sentyabr tarixindən sizləri salamlayırıq və qeyd edeyim ki, Gümrah Həyat proqramımız yayımlandığı müddətcə, eləcə də dünən, bugün və həftələr, aylar sonra belə yenə də hər zaman aktuallığını qoruyan mövzularla sizin qarşınızda olacaq və işinin peşəkarı mütəxəssislərimizlə suallarınızı cavablandıracaq. Sözsüz ki, bugün də belədir və qeyd edeyim ki, həqiqətən də statistika göstərir ki, ömründə bir dəfə də olsun hər kəs belindən şikayətlənir, bel ağrısından şikayətlənir. Mövzumuz da bu istiqamətdədir. Ümumiyyətlə, onurğası sütununa bağlı, onurğası ilə bağlı hər hansı bir şikayət olan izləyicilərimiz, qonumda qonşuda hər hansı bu problemlərdən əziyyət çəkən insanlar varsa, Din MTV Azərbaycan ekranlarına köklənsinlər. Proqramımız bu yöndədir. Qeyd edeyim ki, mövzumuz bel fəqrəqası disk yırtıqları, skaliozlar, kifoz və bel ağrıları, bunların həll çarəsindən danışacaq. Sözsüz ki, artıq illərdir peşəkarlığına güvəndiyimiz və illərdir ki, qonağımız olan bizim dəyərli mütəxəssisimizlə birlikdə söhbət sözsüz ki, Uğur Tibb Klinikasının rəhbəri, alternativ inteqrativ təbiət üzrə mütəxəssis, həkim, refleksoterapevt, nevroloqumuz Cəlal doktor Hümbətovla birlikdə studiyamızın qonağıdır. Qeyd edeyim, hər vaxtınız xeyir olsun doktor, xoş gəlmisiniz. Yeni studiyamızda, yeni verilişimizdə sizi görmək çox xoşdur həqiqətən də. Mənə də, bəli. Yeni iş mövsümünüz uğurlu olsun bu arada. Sağ olun sizlə bu həm. Bugün hər zamanki kimi çox maraqlı mövzularla qarşımıza gəlmişik izləyicilərimizin. Bel fəqrəsi disk yırtığı ümumiyyətlə danışırıq hər zaman. Nədir bu disk yırtığı? Bizim monitorumuzdan da görüntülər olacaq və onu qeyd edeyim ki, nəyə görə şiddətli ağrılara səbəb olur bu disk yırtıqları? Deməli, birinci ondan başlayaq ki, onurğa sütunu. Onurğa sütunu fəqərələrdən təşkil olunur. Bəli. Bu fəqərələrin arasında deməli şar şəkilli yumru disk və onun qırağında olan fibroz həlqə var. Deməli, bu onurğa sütununu həmin fəqərələr təşkil edir. Burada da boyun, döş, bel və çanaq fəqərələri var. Bunlardan deməli boyun və bel fəqərələri daha hərəkət olduqlarına görə oralarda orada yırtıqlar əmələ gəlir. Amma çanaq hərəkətsiz olduğuna görə bir o qədər deyil. Bu fibroz həlqədir, o şeylər fəqərələrdir, fibroz həlqəni göstərir. Ortasındakı, bax görürsünüz, amorf şardır. Bəli. Deməli, bu şar partlayır. Partlayanda bu həlqəni sıxır. Həlqəni sıxanda həlqə cırılır və o fəqərənin arasına, sinirin arasına və s. və başqa yerlərə tökülür. Töküləndə bu, deməli, ağrılar verir. Bizdə, deməli, alternativ təbabətdə belə bir şey var. Bax, görürsünüz, o sinir, o həlqədən xeyli yuxarıdan çıxır. Bax, göstərirlər, o qırmızı göstərir, ha, xeyli yuxarıdan çıxır. Burada məsələ ondan ibarətdir ki, bütün hallarda deyirlər, sinir sıxılıb. Amma, deməli, bu 10-15% halda baş verir. Bütün hallarda. Amma Kanada alimləri deyir ki, neyrocərrah var orada, Hol deyir ki, bu, cəmi 2% halda baş verir. Ancaq bizimkilər belədir. Deməli, stereotip var. Sovet dövrindən qalan, protokolda olan şeylər var. Belə bu şeydə yırtıq olubdur, siniri sıxıbdır, sinir ağrı verir. Amma məsələ tamamilə başqa cürdür. Bax, görürsünüz, orada o fəqrələrin arasında sümükdə və qığırdaqda sinir yoxdur. Sinir yoxdursa, ondan savayı deməli, onurğa beyni, yuxarıdan başlayaraq gəlir, deməli, belin birinci, ikinci fəqərəsinə qədər. Oradan aşağı düşmür. L4-də, L5-də, L5-S1-də əgər bu problem olursa, onda deməli, onurğa beynini sıxmır. Bəs onda nədir bu? Nəyə görə ağrı verir? Görürsünüz, orada sinirləri göstərir ki, sinirlər çıxır oradan. O sinirlər havada deyil ki, bax, bu barədə deyəcəm, bu quruluşuna görə. Bu artıq kifozdur, bayaq qeyd etmiş. Bəli, deməli, o sinirlərin özləri əzələlərin içərisindədir. Əgər o yırtıq əmələ gəlirsə, yad cisim kimi orada autoimmun reaksiya baş verir. Autoimmun reaksiya aid başa düşülən olsun deyə deyim necə olur. Təsəvvürün ki, əlinizə tikan batıb. Birazdan başlayır bu göynəməyə, ağrımağa və həmin tikanın kənarında
deməli iltihabi həlqə əmələ gəlir. İltihablaşır, qızarır. Onda başlayır zokullamağa. Və belə bir ağrı verir. O, həmin o yırtığın əmələ gəlməsi eyni şeydir. Niyə? O, yad cisim kimi orqanizmin müdafiə qüvvələri gəlib onu yeməyə çalışırlar. Çalışanda burada göynəmə zokultu verir. O zokultu verəndə ağrılar verir. O ağrı verəndə deməli əsas neurocərrahların işinin əsas məqsədi ondan ibarətdir ki, birinci 10 gündür, 2 həftəliyində həmin o yırtığı oradan götürəndə o ağrı o dayanır. Elə bilirlər ki, daha şey götürdük, yırtığı götürdük, bundan da qurtardı. Amma elə deyil. Elə deyil. Niyə görə elə deyil? Çünki onurğa qidalanır yaşlı adamlarda, uşaqlarda hardasa 25-30 yaşa qədər belə qidalanır deməli damarlarla, qan damarları ilə. Amma sonradan bu damarlar atrofiya olunur. Nəyin hesabına qidalanır? Əzələnin hərəkəti hesabına. Toxuma arası maye ilə qidalanır. Bax, gördünüz orada fəqərələrin belə atmacalı, bax, belə bu cür quruluşa malikdir. Bu da özdə qırmızıdır, rəngi də qırmızıdır. Təsəvvür eləyin ki, o toxuma arası maye gəlib bunu yumalıdır. Orada anemiyası olan xəstələrdə belə, qanazlıq olan xəstələrdə belə idman elədikdə, bu tez-tez yuduqda anemiya belə həll olunur. Təsəvvürün nə qədər rolu var, bax, bu fəqərələrin. Hə, belə olan tərzdə, deməli, burada olan ağrılar yoxdursa, autoimmün reaksiya varsa, autoimmün reaksiya nəticəsində əmələ gələn o ağrıları sinir nəql eləyir. Vəssalam, orada deməli, əgər bu yırtığın uyğun gəlməsi, onurğa beyni sıxma ehtimalı çox azdır. Bel nahiyəsində demək olar ki, çox azdır. Bəli, boyun nahiyəsində, amma olur. Boyun nahiyəsində olur. Bir də həmin o sinirə turş gəlməsi halı çox azdır. Yəni, bütün bu halları nəzərə alıb, klasik təbabətdə deyirlər ki, sinir sıxılıbdır və s. bundan da. Hamısı ki, o çıxan sinirlər ki var, o yandan çıxan əzələlər var. Deməli, onurğa çanaq əzələsi var. Böyük onurğa çanaq əzələsi, sonra orta onurğa çanaq əzələsi. Bir də var orada armuda bənzər əzələ. Bunların arası ilə gedir o sinirlər. Orada olan o, həmin o proses bu sinirlərə təsir edir, qıcıqlandırır və bu qıcığı sinir daşıyır beyinə, beyin də qəbul edir ki, burada ağrı var. Ancaq deməli, sinirin sıxılmasında bir şey ola bilər. O sinirdən aşağı bütün keyləşmə verir. Ayaqlara. Bütün sinirdən aşağı keyləşmə verir. Yox, onu biz reflekslər hamısı sönür, keyləşmə verir. Amma burada elə hal vermir. Əksinə, reflekslər yüksəlir, ağrı yüksəlir, istiyyat yüksəlir və s. və ilaxır. Doktor, mən bir söz soruşum. Ümumiyyətlə, onurğada siz bayaq qeydədiniz ki, həmin o boyun, döş və yaxud da ki, beldəki olan həmin o üç hissə. Fərqi varmı orada hansı nahiyyədə yerləşməsindən bu bel yırtığının? Ölçülərində fərqi var mı? Yox, boyunda olarsa, boyunda dedim, onurğa beyni doğrudan da var, orada da mərkəzlər var, onda daha ağrılı olur, daha gec sağalanı olur, çünki onurğa beyninə təzyiq gəlirsə, doğrudan da keyləşmə olur və s. Ancaq beldə bu şey olmur. Beldə bu şey olmursa, deməli, onda problem nədədir? Axı, nə üçün, misal üçün, deməli, nəyə görə bu baş verir? Birincisi, onu bilmək lazımdır ki, əgər oturursan, duranda belində ağrı varsa, bu həyəcan siqnalıdır. Və yaxud dizini bükmədən əllərini yanına çatdıra bilmirsənsə, deməli, mütləq və mütləq bu baş verəcəkdir. Və yaxud oturub əyaqlarını uzadıb əllərini yanına çatdıra bilmirsən, yenə bu həyəcan siqnalıdır. Və yaxud oturursan, qaxanda, oturub qaxanda ki, belini düzəldə bilmirsən. Sonra maraqlı xəstələr olur, gəlib deyirlər ki, mən 3 aydır çörək yeyəndə uzanıram, otura bilmirəm. Bunlar gəlib... Görün, nə həddə çatdırıblar ki? Hə, deməli, onlar nə həddə çatır. İndi mən o müalicəni deyəndə deyəcəyim, əgər bu əzələdədirsə, əgər bu sümükdə, qığırdaqda deyilsə, əzələdədirsə, o ağrı əmələ gəlirsə, ağrında sinir nəql eləyirsə, onda müalicədə neynəmək lazımdır? Deyirlər ki, siniri sıxıbdır, siniri sıxıb deyə, yaxı siniri sıxıbsa bir həftə, 10 gün sonra niyə ağrı gedir, azalır? Əslində, klasik təbabət bir mənalıdır, gedin mənə əməliyyatı. Klasik təbabət bir mənalıdır, bəli. O nevroloq yoldaşlarından söhbət edirəm, deyirəm, ay kişi, bu hansı siniri sıxıbdır? Sən anatomiyonu bilirsən axı, bu hansı siniri sıxıbdır? Deməli, əsas məsələ oturaq sinirindən söhbət gedir. Oturaq siniri
forma, oturaq siniri həmin o yandan çıxan əzələlərdən oturaq sinirin şaxələri çıxır. Doktor, siz buradasınız, həmişə kimi zənglərimiz çox olacaq canlı yayımımıza. Mən istəyirəm ki, bizim dəyərli qonaqlar, izləyicilərimizdən, daha doğrusu Afərim xanımı da qoşaq. Hər vaxtınız xeyir olsun, Afərim xanım. Salam xanım. Əleyküm salam, buyurun. Mənim sualım həkimədir qadası. Mən 17 ilə əməliyyat olmuşam Semaşqada, cərrahiyyədə, 2016-da. Amma indi mənim qılçam ağrımır. Belimdə o qeyri adi vaxtlara belim ağrıyır, amma o şükürəyimə ağrı verir. Bu qrijar əməliyyatı görəsən, qrijarəyə görədi o. Mütləfə mütləq elədi. O qrijarəyə görədi. Deməli, indi mən müalicədə deyəcəyim. Deməli, bilirsiniz nətər? Biz hərəkət eləyəndə, təqribən bir hərəkətimizdə 250 əzələ iştirak edir. Amma beyin qabığının təsiri altında, yəni onun icazəsi ilə. Əgər biz dərman qəbul ediriksə, həmin o əzələ ilə, əzələdə olan ağrılarla beyin qabığı arasında olan əlaqəni qırırıq. Əlaqə qırılırsa, burada anarxiya əmələ gəlir, nəzarətdən çıxır. Nəzarətdən çıxırsa, deməli, bu xəstəlik keçir xroniki hala. Bu xəstəlik sənə, ömrü boyu səndən yoldaşdır. Oldu mu? Bu bir. İkincisi, əgər sən o dərmanları qəbul edirsənsə, indi məndə sonuncu gələn xəstələrin, pasiyentlərin böyük əksəriyyətində mədə bağırsaq sistemi sıradan çıxıbdır, hamısı yara olubdur, sonra deməli mədə daxili qansızma verir və s. və ilaxır. Axırsı məcbur olub, Bunlar əməliyyatdan qorxanlardır. Gəlib deyirlər ki, bəs mənə işlemişəm belə bir şeydir, sən Allah kömək elə. 3 gün, 4 gün, bir həftənin ərzində deməli, çox maraqlı bir xəstə gəlibdir, özə ali təhsilli mühəndisdir. 4-cü gün mənə deyir ki, doktor, bilirsən, bir şad xəbər var, deyirəm, nə olub ki? Deyir, mən həmişə uzanıb çörək yedim, 2 gündə oturub çörək yiyə bilirəm. 2 gündə artıq nəticəni görür. 4-cü gündə deyir ki, 1-ci gün heç, ondan sonra deyir, 2 gündə mən oturub çörək yedim. Doktor, müalicə ilə bağlı çox suallar gəlir. Mən istəyəcəm ki, özür istəyirəm, əlaqə nömrəmizi qeyd edəyim, dəyərli izləyəcəyimiz canlı yayıma qoşulmaq istəyib də, qoşula bilməyən izləyəcəyimizin. Çünki zənglər çox olur, biz də indi doktorumuzun sözünü kəsə bilmirik, onun qızıldan dəyərli tövsiyələrini eşitmək istəyirik, onu zamanından ayırmışkən istəyirik, daha çox bizə məlumat versin ki, biz də maariflənək onun sayəsində. Doktorumuzun əlaqə nömrələrini qeyd eləmək istəyirəm, hansı ki, Uğur Tip Klinikasının rəhbəri bizim dəyərlimiz Cəlal Doktor Ümbətovun əlaqə nömrəsi 070-634-94-02, 634-94-02, aşağıda da yazılı olaraq mütəmadə qeyd olunur. Siz də rahatlıqla elə indi və yaxud da proqramdan sonra əlaqə saxlayıb müraciət edə bilərsiniz. Ümumiyyətlə, skalyoz, kifoz, lordoz və bel yırtığı ilə bağlı kimlərin şikayəti varsa, klassik təbabət artıq qoyuruq bir kənara və alternativ təbabət kifayət qədər günümüzdə aktuallığını qoruyan və nəticə göstərən bir təbabət olduğu üçün müraciət edəyə rahatlıqla bizim dəyərlimiz Cəlal Doktor Ümbətova. Doktor, müalicə metodikasına bağlı suallar çox gəlir. Təbii metodlar, təbii üsullar, heç bir iynəsiz və dərmansız müalicələr. Önə güzəl. Sadəcə olaraq... Heç bir əks göstərişi də yox. Heç bir əks göstərişi yox. Çünki dərman yox, iynə yox. Dərman yox, iynə yox, bəli. Deməli, o ağrı nöqtələri ki, əmələ gəlibdir o əzələdə, əzələdə ki, o ağrı nöqtələrini götürürsən, bir şey deyim, sadə yüklən uzaq olsa da deyəcəm. İstənilən xəstədə, istənilən bu bel ağrısı varsa, hansı şiddətdə olur olsun, onu 5-10 dəqiqəyə o ağrını götürüb ayaq üstə qoymalı olar. Yəni, bu mümkündür, doğrudan mümkündür. Yəni, mən deyirəm sizə deməli, sözün cavab beyəyəm, mən deyirəm sizə. Cavab deyili daşıyırsınız və mən özüm şəxsən sizin o sözünüzə cavab deyili daşıyıram. Nəyə görə? Çünki biz indi bugünkü mövzumuz bel problemləridir. Bizim operatorumuz var, mən hər dəfə onu dönə-dönə deyirəm. Köpü var idi illərlə yazıq oğlan, qarnı şişirdi, köpü var idi onu sancılandırırdı, narahat edirdi. Doktorumuzun yanına çəkilişə gedəndə bir kəlmə deyib ki, mənə köpüm var. Doktor dedi ki, yəni gəl 5 dəqiqə mən səni müalicə edim. Elə ilk seansdan bircə dəfə müalicə edin, köpü tamamilə aradan qaldırıldı. Günü bugünə qədər o insan bizim yanımızda çalışır, Elfaktor bizim operatorumuz. O təşəkkür edir sizə həqiqətən, yatır durur, təşəkkür edir. Yəni sizin sözünüzə cavab deyilik daşımağa özünüzlə yanaşıb biz də komanda olaraq cavab deyilik daşırıq. Yəni bir seansı nəticə görmüş olmuşuz. Yəni mən bilirsən, o hamı biz o inüsdə oxumuşuq, o dərsdə keçmişik. Amma illərin təcrübəsi var ki, o təcrübədə, yəni bunu eləyirsən. Bilirsiniz, nəyə görə mən deyək, klasikdən uzaqlaşdım, alternativ təbabətə getdim, ona görə ki, mən gördüm, dərmanla müalicə etmək demək olar ki, mümkün deyil. Düzdür, cərrahiyyədə, düzdür, təcili yardımda, reanimasiyada bunlar yarayırlar. Amma gündəlik müalicədə bunlar yaranmırlar, doğrudan doğru yaranmırlar. Niyə? Çünki kimyadır, ximikatdır, orqanizm onu qəbul eləmir. Təcili yardım üçün bəli, yarayır ki, vəziyyətdən çıxarasan. Amma müalicədə yaramır. Burada onurğanın müalicəsində dərman müalicəsi
tamamilə yaramır. Ay nə bilim şey qırdağı tutsam təmin eləyirəm. Ay nə onlar hamısı boş şeydir. Niyə? Çünki bax o işdiyi o ümumi ağrı kəsicidir. Vəssalam işdə ağrı kəsilib. İçmədə ağrı var ki. Düz. Tam da. O da mədə bağırsağı xarab edir. Deməli, əgər sizdə bu problem varsa, dərman içməyin. Bu bir. İkincisi, heç əməliyyat da elətdirməyin. Əməliyyat 2% halda dedik ki, olur. Onda o doğrudan da, o yırtıq doğrudan da elə bir sahəyə düşür ki, həmin pasiyentdə böyük və kiçik bayra çıxmada problemlər yaranır və s. və ilə. O da 2% halda olur cəmsi. Doktor, sizə sözsüz ki... Bir də üzr istəyirəm. Amma əməliyyat olunandan sonra, əməliyyat olunan yerdə, deməli o əzələ sinir hamısı kəsilir və orada çapı toxum əmələ gəlir. O gələcəkdə mütləq və mütləq invalidliyə aparacaq. Doktor, mən istəyəcəm əlaqə nömrəmizi qeyd edəyim və dəyərli redaktorumuzun da icazəsi ilə bir zəngimizi daha qoşaq. Asiya xanım hal-hazırda bizi xəttə gözləyir. Hər vaxtınız xeyir olsun, Asiya xanım. Alo. Xəttədir mi Asiya xanım? Aha, xəttə... Problem deyil. Xəttə gözləyə bilməyən izləyicilərimizə mən xahiş edəcəm ki, elə Asiya xanımın timsalında digər izləyicilərimiz də 070-634-9402, 070-634-9402 nömrəsində əlaqə saxlayıb doktorumuzla müraciət edin. Sözsüz ki, doktorumuz təkcə bu bel yırtığı, skalyoz, kifoz problemlərinin yanı sıra insultdan sonra rehabilitasiya və yaxud da ki, həmin o bayaq dediyimiz kök problemi ilə bağlı da zənglərimiz var. Bir kəlmə sözüdür, onunla bağlı da müraciətlər var. Bunları nəzərə alaraq biz inşallah növbəti həftələrdəki efirimizi doktorumuzun icazəsi ilə sizin istədiyiniz mövzulara qoyacaq. Doktor, ümumiyyətlə, adətən bu xəstəliklərdən əziyyət çəkən insanlar ən son mərhələdə müraciət edirlər. Dediyiniz kimi, artıq otura bilmirlər, uzanılı formada gəlirlər. Gör necədir, bax, bilirsiniz, klasik təbabətdə belədir. Simptom varsa xəstəlik var, yoxdursa yoxdur. Təsəvvür eləyin ki, bu yırtıq nəticədir, səbəb deyil. Oca bu baş veribdir, ona qədər o dediyim hallar ki, var o bel ağrıları, əyağa vurur, bəzən oturub durmaqda çətinlik olur. Bütün bunlar baş verəndə gərək müraciət oluna ki, o əzələdəki ağrılar götürürlər. Təsəvvür edin ki, onurğanın hər iki yanından əzələlər çıxır. Bunun bir tərəfi yaxşı işləmir, o birisi pis işləyirsə, deməli, burada problem yaranacaq. Burada əyrilik yaranacaq, burada sürüşmə olacaq, burada sıxılma olacaq, burada bir ağrı iş götürəndə yırtıq baş verəcək və s. və ilaxır. Yəni, o nəticədir. Ona qədər lazımdır ki, profilaktik eləməyə çox heyif ki, bizimkilər ağır olmasa gəlmir. Bayaq bizim monitorda görüntümüz var idi ki, şagird oturub az yaşlı bu formada, belə formada oturmaq demək olar ki, bütün şagirdlərdə gördüyümüz situasiyadır ki, əyrilər belə yazılar, öbür müddətdən sonra uşaqlarda kifoz problemi yaranır. Profildən baxdığımız təqdirdə onurğa əyriliyi yaranır və yaxud da ki, onurğa sağa solduğu lateral əyrilir. Belə olduğu təqdirdə kifozun müalicəsi necə aparılır? Birisi nətər, kifoz da, skalyoz da. Əsas məsələ, bax, yenə klasik təbabətdə olmayan şeylərdir. Əsas məsələ, deməli, diafragma ilə məşğul olmaq lazımdır. Orada diafragmanın spazmı olur. Təsəvvür elə, uşaqlarda skalyoz necə baş verir? Deyirlər ki, sumkası ağırdır, bunu aparmaq elədir. Ancaq elə deyil. Əslində, deməli, necə olur? Uşaq gedir şeyə, dərsə. Dərsə cavab verə bilmir, dərsə yaxşı hazırlamayıb, müəllim danılır. Gəlir evə, evdə anası danlayır, çıxır çölə, çöldə uşaqlarla oynayanda biri buran yumruq vurur, uşaq arxası üzrə yıxılır və s. və ilaxır bu hallardan hamısında diafragmada spazmalar baş verir. Bu diafragmanın spazmını başa düşüb vaxtında diafragmanın spazmını götürmək lazımdır. Diafragmanın spazmı demək olar ki, belə saysam vaxtımız gedər, demək olar ki, əyaqdan tutmuş başa qədər bütün proseslərə təsir edir. Çox böyük təsir edir. Birinci, skalyozun əmələ gəlməsində diafragmada spazm olursa, onun həmin o antagonisti olan iliapsos əzələlər var. O iliapsos əzələlərdə ağrılar, spazmalar baş verir. Elə olanda bir tərəf əzələ sıxılır, o birisi tərəf qalır. Elə olanda sıxılan əzələ o birisi tərəfi özünə dartmış olur. Ancaq ki, bu diafragmanın spazmını götürsən, o əzəllərdə şarları götürsən, demək olar ki, həmin skalyoz yerinə düşür. Bəzən, məndə olur, uşaqlar, deyək, 12 yaşdan yuxarı. Bəli, yeni yetmələr daha çox. Skalyozla ya kifozla olanda bir manipulyasiyada o dəqiqə fərqi hiss eləyir. Fərqi hiss eləyir, valideynlər hiss eləyir. Belə olubdur,
təqribən mən belə bir deyirəm, istənilən xəstə olsun ya uşaq olsun da, birinci proseduranı eləyəndən sonra deyirəm indi mamadan papadan soruş gör, fərqi hiss eləyirmi? Və ya həmin pasiyent olanda eləyəndən sonra deyirəm, fərqi hiss etməsən daha gəlmə. Birinci proseduradan sonra. Çünki bilirsiniz, əsas səbəblər var, o səbəblərə təsir eləyə bilirsən, o səbəblərə təsir eləyəndə vəziyyət yüngülləşir, vəziyyət yüngülləşəndə pasiyentlər gəlirlər və doğrudan da bir həftəyə, 10 günə sağalıb çıxıb gedirlər. Ancaq orada təkcə proseduralardan deyil, orada bəzi ev tapşırıqları da olur, bəzi hərəkətlər də olur. Onlar da hərəkətlər deyirlər. Vəssalam, bununla da hər şey düzəlir. Bəs lal irəliyən fəqir arasında diskir tutarır? Hə, deməli, belə bir şey olur. Heç bir ağrı vermir. Deməli, belə bir şey olur. Bax, mən dediyim sözün təsdiqidir. Deməli, təqribən, deyəsən, Türkiyədə belə bir yoxlama aparıblar. Deməli, MRT-yə gələn pasiyentlərin içərisində 20-30%-ə qədər görüblər ki, bunda yırtıq var. Amma heç bir ağrısı yoxdur. Görürsünüz necədir? Bax, o boyda sahə var da. Bax, o sahə. O senin yanından da çıxa bilər, bütün bu bəridən buradan çıxa bilər, hər yerdən çıxa bilər də bu yırtıq. O əgər onurğanı sıxmırsa, siniri də 2% aldı deyək, laf 10% aldı da sıxırsa, o qalan hallarda əmələ gələn o yırtıq, əgər balaca olursa, autoimmun reaksiya baş vermirsə, o ağrını hiss eləmir. O da, deməli, ona sübutdur ki, bu hər dəfə elə çıxıb siniri sıxmır. Oldu mu? Ona görə yoxlayanda görürlər ki, burada şey var, yırtıq var, amma heç bir ağrı yoxdur. Ona görədir. Doktor, mən ümumiyyətlə istəyərdim müalicələrlə bağlı doğru bilinən yanlışlardan da danışaq, amma ona qədər istəyərdim əlaqə nömrəmizi təkrar qeyd edəyim. Hansı ki, şəhər telefonlarımızla əlaqə saxlayıb qoşula bilməyən izləyicilərimizdən üzr istəyirik. 070-634-9402 nömrəsi isə doktorumuzun əlaqə nömrəsidir. Rahatlıqla sizə müraciət edib, rahatlıqla əlaqə saxlayıb, özünüzü tam etibarlılara müraciət edib, əmanət edə bilərsiniz. Doktor, cərrahi müdaxilədən mən istəyirəm danışaq. Cərrahi müdaxilə heç də ucuz olmayan və riski də kifayət qədər çox olan bir müalicə metodikası, taktikasıdır. Hansı ki, cərrahi müdaxilə adı üstündə də əməliyyatdır. Cərrahi müdaxilə deməli, neyrocərrahlar eləyirlər. Dediyim kimi, o yırtıq var, o yırtıq hansı ki, o fibroz həlqəni cırıb tökülür. Onu deməli, ya onu götürürlər və ya başqa hallarda, çətin hallarda iki fəqərə arasındakı oranı qarşıb bütün o qırdaqlar zədə hamısını çıxarırlar, fəqərələr bir-birinin üstünə oturur. Deməli, burada cəmi 10% halda deyə, 10-15% halda bu realdır etmək olar. Çünki böyük bayrə, kiçik bayrə çıxması, ondan aşağıda olan keyilik və s. bunlara səbəb olur. Onu doğrudan etmək lazımdır. Amma qalan hallarda cərrahi müdaxiləni etmək lazım deyil. Nəyə görə etmək lazım deyil? Ona görə ki, o cərrahi müdaxilə zamanı orada dəridə, əzələdə, sinirdə, kəsi yaparlandı bunlar. Hamısı kəsilir. Kəsiləndən sonra sağalma müddətində orada çapıq toxuması əmələ gəlir. Çapıq toxuması elə bir maniyə yaradır ki, oradakı bütün əzəllərin də işini, sinirin də işini pozur, linfanın hərəkətini, qan damarının hərəkəti hamısı pozulur. Pozulur deyə gələcəkdə mütləq və mütləq invalidlik verir. O, çox adamlar indi eşidir, çox adamlar da deyirlər ki, əməliyyat olundum, amma ki, ağrılarım getmədi, daha da pis oldu. Çox eşidiyimiz sadəcə. Bəli, qısa müddətə nəticə almaq əsas o səbəbə təsir etməkdir. O səbəbə təsir eləyəndə qısa müddətə nəticə də alırsan. Bəli. Doktor, son günlərdə artıq 2 gündür ki, hava biraz dəyişib, hava soyuğa doğru gedir. Artıq payızı hiss edirik paytaxt Bakıda və regionlarımızda. Hava soyuqlaşırsa, bu deməkdir ki, artıq daha qalın geyimlər gelirik və bel ağrıları da bayaq proqramın əvvəlində qeyd elədim ki, hamı demək olar ki, uşaqdan böyüyə, yaşlıya qədər hamı bel ağrısından şikayətlənir. Bel ağrılarına şikayətlənən insanlara nə tövsiyəniz var? Bel ağrıları deməli necə olur? Bel ağrısı deyək, gedəndə həkimə deyirlər, səndə osteoxondroz var. Oldu mu? Sonra oynaqlarda deyirlər, səndə artrit var, artroz var. Sonra nekroz dəyişikliklər var və s. və ilaxır. Deməli, bel ağrıları o deməkdir ki, yaşlı adamlarda adətən, deməli, onurğa yaşlanıb, quruyub. Oradakı əzələlər, vətərlər quruyubdur. Onurğa arasında, oynaqlar arasında olan deməli, hərəkət, o maya azalıb və hərəkət məhdudlaşıbdır. Və yaxud onları hərəkətə gətirə bilən əzələlərdə ağrı nöqtələri əmələ gəlibdir. Əsas onun üstündə düşmək lazımdır, əzələlərdə ağrı nöqtələri əmələ gəlibdir. Əsas məsələ o ağrı nöqtələrini götürüb, buna hərəkət vermək lazımdır. Və yaxud dedikdə o dərmanların, içilən dərmanların demək olar ki, heç bir xeyri yoxdur. Ancaq və ancaq
ağrıları götürüb hərəkət vermək lazımdır ki, bərpa olunsun. Bayaq dedim ki, onurqa qidalanır yalnız və yalnız hərəkətlə. Bəli. Deməli, əzələnin hərəkətiylə. Təsəvvür edin ki, bax, bizim qan dövranı var. Qan dövranının yaxşı getməsi üçün ayaqların hərəkəti vacibdir. Ayaqların hərəkəti qan dövranının 30% yaxşılaşmasına kömək eləyir. Qan aşağı ətrafdan yuxarıya gəlməsi üçün, hələ boş venalardan qarına qədər gəlməsi üçün mütləq ayaq əzələlərinin hərəkəti lazımdır. Düzdür, venalarda qapaqlar var, qaldırır, amma əzələlər buna kömək eləyir. Sonra qarın presi möhkəm olmalıdır ki, qarın presindən qan yuxarıya qalxsın. Yuxarıya qalxandan sonra indi çiyin qurşağı, qollar gücdə olmalıdır ki, həmin o qanı gətirib töksün ürəyə, sağ ürəyə, sonra sola keçsin, oradan da vurulsun bütün bədənə. Təsəvvür eləyin, bir detalı deyim ki, əgər qolların gücdüdürsə, aktivsənsə, birinci növbədə həm ciyərində, həm ürəyində, həm də başında problem olmur. Əgər qarın presi yaxşıdırsa, qarında qarın orqanları öz yerindədir, orada da problem olmur. Çünki qarın orqanları, dedik, diafragmanın qızılması var, sonra qarın orqanlarının sallanması var və s. və eləxir. O sonraki söhbətlərimizdir. Yəni, onda olmur. Əgər, deməli, ayaqların yaxşı işləyirsə, idman eləyirsənsə, yeriyirsənsə, ayaqların yaxşı işləyirsənsə, deməli, burada ayaqlarında problem olmur, belində problem olmur və nə limfa durğunluğu, nə venoz durğunluq və s. bunlar baş vermir. Doktor, klasik davam etdi. Deməli, birinci məsələ, məqsəd ondan ibarətdir ki, şəhər şəraitində hamı az hərəkət eləyir. Aktiv hərəkət etmək lazımdır, idman eləmək lazımdır və bu ağrılar olanda qorxmaq lazım deyil. Ağrıya qədər elədin, ağrı sənə imkan vermir. Ağrıya qədər elədin, dayandın. Biraz artırsan, o ağrı gedənə qədər. Vəssalam, ancaq belə bir şey var, hətta idmançılarda, üzgüçülərdə belə bu ağrılar baş verə bilər. Niyə? Çünki onlar müəyyən qrup əzələləri işlədirlər. Amma o daxildə olan qrup əzələlər işləmir. Onların da ağrılarını götürüb, həmin o hərəkət, idman hərəkətləri verəndən sonra tamam bərpa olunan şeydir. Doktor, mən son olaraq istəyərdim bu sualı da səsləndirim. Bu sualın cavabı əminəm ki, mənim qədər çoxlarına maraqlıdır. Klasik təbəbbətdə hər hansı bir xəstəliyin müalicəsi ilə bağlı zəmanət varmı deyələndə, pasiyentlər zəmanət varmı soruşanda, müalicəsinin zəmanəti. Doktorlar qeyd edirlər ki, yox, tibdə zəmanət yoxdur. Bəs bel ağrılarından istər bayaq danışdığımız skalyoz, kifoz, lordoz və yaxud da ki, bel ağrıları, bel yırtığı problemləri. Alternativ təbəbbətdə sizin müalicə metodikanızda zəmanət varmı? Birinci proseduraları eləyəndə mən deyirəm ki, əgər fərqi hiss eləməsən, gəlmə. Bu bir. Birinci seansı. İkincisini mən deyirəm ki, bax, mən bu ağrıları götürürəm. Amma sən evdə bu hərəkətləri etməlisən. Eləməlisən ki, daha effektiv olsun. Bu hərəkətləri eləyən adam, aktiv eləyən adam qısa bir müddətə sağalıb gedir. Son vaxtlar demək olar ki, mən bir həftə 10 gün deyirəm, 4 gün, 5 günə daha pasiyentlər deyir ki, sağalmışam, bu hərəkətlər deyirəm, hər şey də yaxşıdır. Yəni, ilk seansı təbii ki, daha da ardınca gələcək. Əlbəttə, yox, onu hiss edir, başa düşür ki, belədir. Bu başa düşür, deyirəm də, o dərman içibdir, mədə bağırsağı sıradan çıxıbdır və ya əməliyyat eləyiblər, indi oynaq sıradan çıxıbdır, oynaqda artrit var, artroz var, invalidiyə qədər gedib çıxır, onlar o fərqi hiss edəndə, onun dalınıza gəlirlər. Çox təşəkkür edirik, doktor, sizə zamanınızdan ayırdığımız üçün. Həqiqətən, proqram haradan gəldi, haradan keçdə bilmədi, amma zənglərimizin böyük səhətini qoşa bilmədi. Dəyərli izləyəcəyimiz qonağımız Uğur Tip Klinikasının rəhbəri, alternativ integrativ təbiyyat üzrə mütəxəssisimiz, həkim, refleksoterapevt, nevroloqumuz Cəlal doktor Hümbətovun əlaqə nömrəsini təkrar böyük məmnuniyyətlə qeyd edeyim ki, 070-634-94-02 nömrəsini əlaqə saxlayıb müraciət edə bilərsiniz və hal-hazırda qısa bir fasiləyə keçirik. Fasiləmizdən dərhal sonra qaldığımız yerdən davam edəcək. Fanta Dad agentini dayandırmaq üçün bir mütəxəssis cəlb etdik. Şəkillərə baxaraq yerləri müəyyən edirsiniz. Bura Rio-du. İstedaddır. We'll be right back.
İbrahim Əsədli, cərrah, onkopsixoloq, biologiya və inteqrativ təbabət mərkəzinin rəhbəri. Nəriman Nərimanov adına Azərbaycan Tibb Universitetinin müalicə profilaktika fakültəsini fərqlənmə diplomu ilə bitirib. Milli Onkologiya Mərkəzində həkim intern alkimi torakal cərrahiyə, urologiya, abdominal cərrahiyə və hematologiya şöbələrində çalışıb. Bakı şəhər onkoloji dispanserində Respublika toksikoloji mərkəzində fəaliyyətini davam etdirib. Moskva şəhərində analitik psixologiya və psixoanaliz institutunda analitik psixoloq ixtisasına yayılanıb. Elmi tədqiqat ağciyər xəstəlikləri institutunda ftizio cərrah kimi elmi işçi vəzifəsində çalışıb. Proqramımız qaldığı yerdən davam edir dəyərli izləyəcəyimiz. İkinci proqramımızın ikinci hissəsi də ən az birinci hissədəki mövzumuz qədər aktual və çox maraqlıdır. Eyni zamanda qonağımız da çox marifli və hər zaman da sayılıb, seçilən, hörmət olunan bir mütəxəssislərdən biridir ki, bugün proqramımızın ikinci hissəsində xərçəng xəstəliyi haqqında danışacağıq. Xərçəng xəstəliyi dünyadakı çox təəssüflər olsun ki, hər 6-cı ölümün səbəbidir. Vahimə doğuran və sağalması hesab olunan xərçəng xəstəliyinə qarşı müasir tibb müxtəlif müalicə üsulları tətbiq edir ki, zaman keçdikcə artıq hər kəs bu xəstəliyi tək qorxunc hesab eləmir. Sözsüz ki, aktuallığını da itirmir. Çox təsirlər olsun xərçəng xəstəliyi və get-gedə günümüzdə daha da artmaqda davam edir, gəncləşməkdə davam edir. Mütəxəssisimizlə bu mövzu ətrafında müzakirə aparacağıq. Dəyərli izləyəcəyimiz, qeyd edeyim ki, proqramımıza qoşulmaq üçün canlı yayımımız sizlərin xidmətinizdədir. 012-404-8473 nömrəsi sizlərin xidmətinizdədir ki, siz də rahatlıqla həm canlı yayıma qoşula bilərsiniz. Canlı yayıma qoşula bilmədiyiniz təqdirdə əlaqə nömrəmizi əlaqə saxlayıb İbrahim doktor Əsədliyə müraciət edə bilərsiniz. Elə sizləri çox intizara saxlamadan qonağımız təqdim edeyim ki, Valiologiya və İnteqrativ Təbabət Mərkəzinin rəhbəri, naturopat, onkopsixoloqumuz İbrahim doktor Əsədli studiyamızın qonağıdır. Xoş gəlmişsiniz, doktor. Xoş gördük sizlər. Necəsiniz? Yeni studiyamızda xoş gördük. Yeni studiyamızda mübarəkdir. Təşəkkürlər. Yeni işimiz uğurlu olsun. Təşəkkürlər sizə də. Təşəkkür edirəm. Hər zaman tamaşaçılarımız sizi çox cəsarətli çıxışlarınızla tanıyır. Sizin öz belə deyək də özünüzün individual yanaşmanızı hər kəs sevir sözsüz ki, eləcə də onkoloqlar da sevsələr də etiraf eləməyə bacarmırlar sözsüz ki, bəzi hallarda. Qeyd edeyim ki, özümə də çox maraqlıdır həqiqətən. Suallarla başlamaq istəyərdim. Nəyə görə onlarla nadir xəstəliyin tam müalicə üsulları tapılır, lakin xərçəng xəstəliyin tam müalicəsi hələ də tapılmaq bilmir ki, bilmir. Gülnar xanım, ilk öncə onu qeyd eləmək istəyirəm ki, ümumiyyətlə müasir zamanımızda onkoloji xəstəliklərin müalicəsində iki istiqamət mövcuddur. Biri rəsmi istiqamətdir, biri doğru istiqamətdir. Rəsmi istiqamətdə 3 üsul tətbiq olunur müalicədə. Cərrahiyyə, kimya, şüa terapiyası. Bu üsullar o fikirlə istifadə olunur ki, əsas problem şişin özüdür. Və şişi nətərsə yox eləmək lazımdır. Ya kəsib götürmək, ya zəhərləmək, ya da yandırmaq. Doğru onkologiyada bu son 100 ildə 500-600-ə yaxın cürbəcür üsullar mövcuddur ki, bunlar da artıq geniş tətbiq olunur və uğurla tətbiq olunur. Məsələ indi bundadır ki, niyə bu uğurlu üsulları rəsmi protokolla salmırlar? Bu artıq tibbi problem deyil, bu səhiyyənin təşkili problemidir. Bu artıq digər tibdən qırağa çıxan problemlərdir. Məsələ ondadır ki, deyək ki, bəşəriyyət nə qədər mövcuddursa, şiş xəstəlikləri də o qədər mövcuddur. Lakin 20-ci əsrin ikinci yarısından sonra şiş xəstəlikləri daha geniş vüsət aldılar, geniş yayılmağa başladılar. Bunun da bir neçə səbəbləri var. O səbəblərdən də ən vacibi ondan ibarətdir ki, insanlar başladılar daha çox yaşamağa. Əvvəllər insanlar 30-40-50 yaşına ancaq çata bilirdilər. Çox nadir hallarda zəngin, biraz yaxşı imkanı olan insanlar yaşlı vəziyyətə çata bilirdilər. Əksəriyyəti çox çətin vəziyyətdə, sosial gigiyenik vəziyyətləri çətin olan, aclıq, müharibələr, cürbəcür fəlakətlər və s. və s. Sonuncu dünya müharibəsi neçə milyonlarla, 50 milyondan çox insanın həyatını apardı. Amma ondan sonra ən azı Avropada müəyyən bir stabillik yarandı və o stabillik nəticəsində bir çox yoluxucu xəstəliklər, digər xəstəliklər aradan çıxandan sonra insanlar daha çox uzun müddət ömürlü oldular və belə deyək də, 60-cı, 70-ci illərdə şiş xəstəliyi yaşlı nəslin xəstəliyi hesab olunurdusa, getdikcə bu xəstəlik cavanlaşır və burada doğru, düzgün tədqiqatlar aparılmalıdır. Təəssüflər olsun ki, bu tədqiqatlar aparılmır, çünki 100 il bundan öncə müəyyən qrup insanlar məhz onkoloji xəstəliklərin müalicəsində müəyyən yanaşmanı qabağına alırlar. Nədən bu ibarətdir? Məsələ ondan gedir ki, İstənilən müalicələrin iki istiqaməti var.
Bu söhbət əslində qədimdən başlayıbdır. Bir 200-300 il bundan öncədən başlayıbdır Avropalılar üçün. Yəni şərqdə bu belə deyil. Biz indi Azərbaycan qərb mədəniyyətinin və təbabətinin içindədir deyə bunu deyirəm ki, deyək ki, iki alim olubdur, Paracels və Qanıma. Paracels deyirdi ki, dərmanları istifadə etdikdə doza artdıqca təsir də artır. Qanıman deyirdi ki, dərmanları istifadə etdikcə, doza azaldıqca təsir artır. İkisi bir-birinə məntiqi zid mülahizələr, amma reallıqda da doğrudan da bu belədir. Fakt olaraq, bugün bütün müasir farmakologiya Paracelsin dediyi əsasında qurulubdur və yeni maddələrin icad olunması, onların patentləşdirilməsi, onların bazara çıxardılması və bazar iqtisadiyyatı şəraitində onlardan istifadə olunması bugünkü farmakologiyanın və farmterapiyanın və farm biznesin əsasını təşkil edir. Və bu yanaşma da onkoloji xəstəliklərə şamil olunanda bugünkü vəziyyət mövcud olur. Məsələ ondadır ki, naturopatik onkologiya özündə 500-600-ə yaxın cürbəcür üsullar istifadə edir ki, bunların da əsasında şişi, bədəndə gedən şiş prosesinin bir təzahürü kimi qiymətləndiririk. Bax, fərq bundadır. Biz əsas problem şişi yox, bədəndə gedən şiş prosesini görürük. Və o şiş prosesini dərk edərkən, onun qabağını alarkən, biz müəyyən uğurlu nəticələr əldə edirik. Nədir bu məsələlər? Bugünkü gün mən bir onkopsixoloq kimi qeyd edirəm ki, şiş xəstəlikləri əksəriyyətən psixosomatozdur. Bu nə deməkdir? Yəni, bu o deməkdir ki, şiş xəstəlikləri bədəndə gedən daxili proseslər nəticəsində psixoloji durum, neyroqumaral balansı, tənzimləmənin pozulması nəticəsində yaranan xəstəlikdir. Bu, dedifferensiasiya olan bir prosesdir. Bu, bədəndə endotoksinlərin nəticəsində gedən bir prosesdir. Bu, bədənin öz bətnində yaranan bir prosesdir. Və bu prosesi dərk eləyəndə, onda biz müalicə tam eləyə bilirik. Bugün biz ümumiyyətlə xəstəlikləri, belə deyək də, yeni Alman təbabətində bioloji qanunlar var ki, onların əsasında biz bugün xəstəlikləri bədəndə gedən ahəng proseslərin pozulması kimi qiymətləndiririk. Və bugün o prosesləri biz dərk edib, bərpa eləyəndə şəfa proseslərini, sanogenez deyirlər onlara. Bədəndə iki cür proses gedir. Biri xəstəliyə yönələn patogenez, biri sağalmağa yönələn sanogenez. Bax, o sanogenez xəstəliyə yox, şəfaya yönəldən, sağlam, ahəngli, xoşbəxt yaşama yönələn prosesləri biz aşkara çıxardıb yönəldə bilirik. Misal üçün, süd vəzi xəstəliklərində. Süd vəzi xəstəliklərində qadınlarda bu ən birinci qadınların psixoemosional və qarmonal balansının pozulması nəticəsində formalaşan bir xəstəlikdir. Və əlbəttə ki, burada cərrahiyyə, kimiyyə və şua yalnız yardımçı kimi gedir. Amma əsas problemi həll eləmir. Necə ki, hansısa bir meyvə ağacından meyvəsini dərəndə ağac yoxa çıxmır kimi, xərçəng xəstəliyində şişi yığışdırmaqla şiş prosesi bədəndən yoxa çıxmır. Ola bilsin ki, təsadüfi yaranmış bir şiş nəticəsində onu yığışdırmaqla insanda daha proses dayanıbsa da getmirsə falan. Bu ola bilir. Belə deyək ki, şişi prosesin sonuncunda götürürsənsə bu problem deyil. Amma aktiv şiş prosesində şişi yığışdırmaqla o xəstəliyin qarşısı qətiyyən alınmır. Bu bilirsiniz nə yoxşuyur? Artıq hansısa bir törəmə şiş prosesinin bir fəsadı kimi üzə çıxır. Belə götürəndə şəkərli diabetli xəstələrdə əyaqlarında əgər qangrena olursa və o qangrenanı cərrahi üsulu ilə əyağı kəsdirmək olursa, o demək deyil ki, şəkərli diabeti siz sağaltmışsınız. Sadəcə olaraq fəsadı ilə əlləşirsiniz. Eyni ilə şişi yığışdırmaqla şiş prosesinin bədəndə yoxa çıxmır. Və əksinə istifadə olunan bu üsullar kifayət qədər zərər vericidir. Cərrahiyyə geniş şəkildə aparılanda əlillik gətirilir. Çox hallarda eləmək mümkün olmur. Kimyoterapiya aparılan bu protokol dozalarından çox fəsadlar verir və xəstələr şişin özündən yox, o fəsadlardan tələf olur. Həmçinin bu kimya preparatların özləri o qədər ağır zəhərlərdir ki, teratogen, mutagen və kanserogen effektə malikdir. Yəni, kanserogen effekt nə deməkdir? Sağlam insana vurduqda bu maddələr bədəndə xərçəng yaratmaq xüsusiyyətinə malikdirlər. Belə çıxır ki, burada yanğını benzinlə söndürmək kimi bir yanaşmadır. Bu da o qədər də doğru deyil. Ümumiyyətlə, mən sizə deyim ki, xərçəng xəstəliklərini kimyoterapiya ilə, antibiotiklərlə müalicə eləmək yanaşmanın özü paradigmal olaraq səhvdir. Niyə? Çünki deyək ki, bizim zahiri amillərdən bakteriya, qurtlar, viruslar və s. canlılar daxil olduqda, hətta belə zəhərlənmə belə daxil olduqda, biz o maddələrin, o canlıların xüsusiyyətini bilib onlara təsir edirik, deyək ki, qurtlara,
Qurtlar vəfat edib, bizdən xaric olunur. Biz də xırda zədələnsək də tez bərpa olunuruq. Lakin bədənin öz bətnində yaranmış proseslərə bu yanaşma doğru deyil. Çünki istənilən vasitəni istifadə edirsənsə, birinci növbədə bədənin elə doğru toxumalarına zərər verir. Bu tək onkologiya aid deyil, bu autoimmun xəstəliklərə də aiddir. Bu digər bədəndə gedən bilinməyən genetik proseslərə də aiddir və s. Ona görə də şiş xəstəliklərinin nədir şiş hüceyrələrinin əsas xüsusiyyətləri? Onlar tez bölünür, yəni mitotik aktivliyi indi bayağı roliklərdə görünür ki, belə popcorn kimi beləcənə artır. Tez-tez bölünür. Yəni artıq nəzarətdən çıxır, tənzimləmədən çıxır. İkinci xüsusiyyəti odur ki, 40 dəfə artıq glukozanı mənimsəyir. Turşulu mühitdə inkişaf edir, qələbə mühitdə ləngiyir. İstilikdən qorxur. Bax bu xüsusiyyətləri bilib artıq naturopatik onkologiyada bir neçə üsullar var ki, şiş xəstəliklərinə bədənə zərər vermədən istifadə eləmək olur. Deyək ki, hipertermiya bədəni yerli hansısa bir orqanları da istilik verməklə, ya bütün bədəni, deyək ki, metastastik, ya geniş yayılmış prosesdirsə, istilik verməklə şiş hüceyrələri tələf olur, sağlam hüceyrələr salamat qalır. Yaxud da ki, şişin içərisində kapsuladırsa, tərkibində dəyişdiririk ya elektrik potensialı, deyək ki, yaxud da ki, qələvi turşu mühitini. Turşu mühitini qələviyə çeviririk, şiş hüceyrələri tələf olur. Yaxud da ki, şişə gedən damarlarda orada xüsusi maddələr vurulur və sonra qırmızı işıq verilir, o fotodinamik terapiya deyilir, onunla da tələf eləyə bilirik. Yaxud da ki, elə bir maddələr istifadə eləyirik ki, məhz şiş hüceyrələrində tələf olsunlar, sağlam hüceyrələr dəlməsinlər. Deyək ki, laetril ya da amigdalin. Yaxud da ki, elə bir maddələr istifadə eləyə bilərik ki, məhz şiş hüceyrələrini məhv eləyən bizim öz daxili immunitetimiz var. Deyək ki, arabinoksilan deyilən bir maddə var ki, bizim təbii qatilləri, belə natural killerlər deyilir, o makrofaqlar, infositlər, onlar gedib onları öldürür o şiş hüceyrələrini. Yəni, bu üsullar hamısı var və çox geniş istifadə olunur. Avropada bir çox inteqrativ tababət mərkəzlərində bu üsullar hamısı geniş tətbiq olunur və çox gözəl nəticə əldə olunur. Ümumi olaraq yanaşsa xərçəng xəstəliyinin müalicəsində edilən səhvlər hansılardır? Rəsmi onkologiyadan əgər söhbət gedirsə, bizim... Türkiyə çarələr də ola bilər. Ha? Türkiyə çarələr də ola bilər. Türkiyə çarə, bəs Rusa çarə, Erməniyə çarə, yəni Türkiyə çarə olan Rusa çarə olmayacaq, ya Farsa çarə olmayacaq, İngilisə çarə olmayacaq. Mən bilmirəm Türkiyə çarə nə deməkdir. Bir var ki, loğmanlıq, qədimdən gələn təbiblik, biliklər, bu onun xalq təbabəti elmi bunu öyrənir. O ki, qaldı təsdiqlənməmiş üsullar, bunlar onsuz da niyə görə tətbiq olunur? Çünki səhiyyə təşkili düzgün təşkil olunmayıbdır, belə deyək. O sahədə ki, düzgün təşkil olunur, artıq heç kəs o yoxlanılmamış vasitələrdə istifadə olunmur. Bəs müasir çağda şeytotikayla yoluxucu xəstəliklərdə artıq heç kəs Türkiyə çarə eləmir. Əlbəttə. Bəs onkologiyada müasir çağda şeytotikayla olmalı? Ona görə ki, onlarda artıq etiotrop müalicə gedir. Səbəbini tapıb müalicə gedir. İzləyicilərimizi qoşa bilirikmi, doktor? Fikir yayılmasa, hə. Göyçaydan bizim izləyicilərimizdən var. Yusif bəy hal-hazırda bizə xəttə gözləyir. Hər vaxtınız xeyir olsun, Yusif bəy. Salam, əleyküm. Əleyküm, salam, buyurun. Həkimə, belə bir sualım var ki... Buyurun. Mənim, demək, 88 yaşındayım. Allah ömür versin. Sonra həmişə də sağlam olmuşam. Maşallah. Son vaxtlarda dizdən aşağı şişi olur. Sonra ayağımın altı, pəncələrimin altı şişdi. Ondan sonra bu hissələri şişdi. Yeriyəndə, elə bir yeriyəndə bu hava patışqası üstündə durmuşam. Dəyənəfliyim yoxdur, yeri havanıram. Sonra hərəkət eləyəndə, altım atanda elə bir ki, yoruluram, həm də ki, ağrı verir. Tamam, Aqsaqqal, burada ən vacib məsələ nədir? Sizdə qan dövranı pozuntusu qeyd olunur, həm aşağı ətrafların damarları, venoz qanın pozuntusu qeyd olunur, ona görə də aşağı ətraflarda durğunluq və şişkinlik ödem qeyd olunur. Hələ xüsusda uzun müddət hərəkət eləsəniz, beyin qan dövranında pozulduğunuza görə sizdə dayanıqlıq pozulur. Sizdə ən sadə məsləhət odur ki, oturduqda, uzandıqda əyaqlarınızı hansısa bir düz yerə qoya bilərsiniz, ya taburetkadan, ya hansısa bir dipçəyin üstünə qoya bilərsiniz. Və belə deyək ki,
damar həkimlərinə və nevropatologlara, flebologlara müraciət edin, onlar sizə kömək eləyəcəkdir. İcazlar izin, mən mövzumu davam edeyim ki, onkoloji xəstəliklərin müalicəsində bugün səhvlik ondan ibarətdir ki, insanlar rəsmi onkolojida gedəndə birinci qorxuya məruz qalırlar, ikinci də çox zədər verici üsullara məruz qalır, həm diagnostik, həm müalicəvi. Bunları bugün artıq biz yayına bilərik. Bugün artıq, deyək ki, termografiya üsulu var ki, zədər vermədən dəqiq məlumat verə bilir. Bugün artıq 3D rəngli doplerografiya, UZI avadanlıqlar var ki, şükürlər olsun ki, bizdə burada geniş istifadə olunur. Müalicə üsulunda qamma şualardansa hipertermiya, istiliklə müalicə eləmək artıq mümkün olur. Bugün artıq kimyoterapiyanı IPT terapiya ilə əvəz eləmək olur və digər maddələrlə əvəz eləmək olur. Bugün naturopatik yanaşma, onkoloji yanaşma nədən ibarətdir? Ondan ibarətdir ki, bədən ahəngliyi bərpa olunmalıdır. Bədəndən toksiki maddələr xaric olunmalıdır. Yəni, birinci növbədə detoks olunmalıdır. Bədəndən, zehindən və ruhdan detoks getməlidir. Zəhərli, ziddiyyətli amillər hamısı xaric olunmalıdır. İkinci mərhələdə doğru maddələrlə doymalıdır. Fiziksal olaraq bədən doğru maddələrlə doymalıdır, zehnisal olaraq doğru fikirlərlə doymalıdır, ruhsal olaraq doğru üsullarla insan öz ruhuna tapınmalıdır. Hansı maddələr ümumi götürəndə onkoloji xəstələrə ziddiyyətdir? Turşuluq yaradan maddələr insan bədəninə ziddir. Bunlardan da ən vacibi sənaye şəkərləridir və ət məhsullarıdır. Şəkərlər təbii olsa daha üstündür, yəni qənd, mürəbbə, şirniyyatlar qəti qadağandır. Amma baldır, doşabdır, quru meyvələrdir, xurmadır, bunlardan istifadə eləmək olar. Ət məhsulları. Ət məhsullarından bir müddət elə bil ki, oruçluq kimi 1-2 aylıq çəkinmək məsələsi var. Ət məhsulları yeyilməsin. Ondan sonra mayalı un məmulatları, bunlardan çörəkdir, deyək ki, digər məmulatlardır, bunlardan uzaq durmaq lazımdır. Südü içmək olmaz, amma süd məhsullarını qatıqdır, deyək ki, ayranda istifadə eləmək olar. Ondan sonra 4 maddə var ki, bunlar bizim cəmiyyətdə, məişətimizdə, qidamızda çox faydalıdır. Xərçəngin həm profilaktikasında, həm də əlbəttə ki, müalicəsində. Qarşısını almasında, bəli, və müalicəsində də müəyyən bir yardımı var. Bunlardan ən birincisi sarı kökdür, tərkimində kurkumin var. Acı yovşandır, tərkimində artemizin var. Limondur, tərkimində yüksək dozda vitamin C var. Zəncəfildir, tərkimində bir çox maddələr var ki, istifadə eləmək olur. Ona görə də sadə olaraq deyək ki, limonu hər bir kəs istifadə eləyə bilər. Buzlamada saxlayıb, dondurandan sonra sütkəçdən keçirib qidalara əlavə eləmək olar. Bir qaşıq balla əridib, limonu sıxıb oradan istifadə eləmək olar. Axşama bir stəkan qatıq, bir çay qaşığı sarı kök istifadə eləmək olar. Əlaxüsusilə mədə bağırsaq traktında olan müəyyən bir xəstəliklərlə bağlı. Səhər-səhər deyək ki, quru stəkana yarım çay qaşığı, bir çay qaşığına qədər adicə qida sodası üstündən qaynar su, mütləq qaynar. Onu söndürüb, doşab əlavə eləyib, biraz deyək ki, biyan kökü də əlavə eləsək, yuxarı tənəfüs yolları, qaraciyər problemləri, mədə bağırsaq problemlər üçün çox faydalıdır. Həmçinin də bədəni qələbləşdirir. Yəni, bax, bu sadə üsullarla ən azı istənilən insanlar həm qarşısını ala bilir, həm də xəstələrə mütləq bu diyetik yanaşmalar lazımdır. Bəli, bu türkə çarə deyil, bu diyeta terapiyadır. Bütün sahələrdə bu var. Qaraciyər həkimləri, hepatologlar bunu bilir, mədə bağırsaq həkimləri bunu bilir, böyrək həkimlərinin öz diyetası var. Yəni, niyə onkoloji xəstələrin diyetası tərtib olunmur? Halbuki bu çox bəlli bir məsələlərdir. Ondan sonra çox geniş istifadə olunur enzimoterapiya, fermentoterapiya. Hələ 1930-cu illərdə Dr. Kelly bunu geniş istifadə edib. Max Gerson onkoloji xəstələri neçə minlərlə insanları sağaldıbdır imalələrlə. Ələxsus çətin sağalan qaraciyər xərçəklərində, mədə bağırsaq xərçəklərində. Dr. Linus Pauling yüksək doza vitamin C-ni. Bundan artıq, Linus Paulingdən də Nobel mükafatı laureatıdır. Bundan artıq insan ola bilməzdir, eləmi? Müəyyən elmi dərəcədə. Amma bu insanın verdiyi rəsmi biliklər protokola salınmır. Yəni, bu da artıq tibb problemi deyil. Yəni, kimsə deyirsə ki, xərçəngin müalicəsi tapılmıb. Çapılıb, çoxdan tapılıb. 500-dən artıq üsullar var. Elə şey yoxdur ki, tapılmıb. Xərçəng tam sağalandı. Və milyonlarla insanlar rəsmiyyətə getmədən sağalıqla tapılır. Hansı orqanda olmasından asılı olmayaraq mı? Yox, burada nəyə qeyd eləmək lazımdır? Xərçəng prosesinin özü artıq dərk olunub və tam sağalandı. Amma
İnsanlar haçan müracaat edir? Fəsadları hansı mərhələdə? Erkən mərhələdir, yayılmış mərhələdir, fəsadlaşmışdı mı? Ola bilsin ki, balaca bir limfa düyündür. Balaca bir limfa düyündür deyək ki, amma yerləşibdir iri bir damarın üstündə. Qanaxma verir, insan fəsaddan tələf olur. Balaca bir şişdir deyək ki, amma mərkəzi bronxdadır. O insanı daha tələf edir, nə ki böyük bir şiş qıraqda, ağciyərin deyək ki qırağında. Bağırsaqda elə bir şiş ola bilər ki, onu kəsməklə insan tam rahat yaşaya bilir. Amma qaraciyərdə elə bir yerdə ola bilər ki, bütün orada invaziya elir və bütün vacib orqanları zədəlir, heç nə eləmək mümkün olmur. Başa düşürsünüz? Burada mədə altı vəzinin yerləşməsindən, beyində harda yerləşməsindən asılı olaraq, gözdə, üzdə. Yəni, ən asandır bugün bizə müraciət eləyən süd vəzi xəstəlikləri, periferik ağciyər xərçəng xəstəlikləri, mədə bağırsaq xəstəlikləri biz bugün müalicə eləyə bilirik tam rahat. Azərbaycanda hətta stasionarımız olmadan belə, ambulator vəziyyətdə. İmkanımız olarsa, genişlənib stasionar yaradandan sonra, indi bizə yardımcı olanlar olsa, biz daha bunu geniş istifadə eləyə bilərik. Əlbəttə, kim istəyir ki, rəsmi gedib kimyoterapiyanı alsın, surat terapiyasını, o da problem yoxdur. Onlar gedə bilər. Amma elə insanlar var ki, artıq istəmirlər bunu. İstəmir, saçı tökülsün. Ailədə görüblər, bir çox şeylər görüblər, fəsadlarını görüblər. Və onlar bizə müraciət ilkin eləməklə tam biz müalicə eləyə bilirik. O ki, qaldı, bütün bu xəstəlikləri müalicə eləmək olur. Belə deyək, düzgün səhiyyə təşkili olarsa və bugün müasir elmi biliklərimiz istifadə eləsək, bəli, hamısı. Beyin şişləri olsun, qida borusu ən çətinlərdən biri olsun, qaraciyər olsun və digər olsun. Bütün bu üsulları, belə deyək də, ən azı mənim, hələ mən həmçini bilmirəm, ən azı mənim bilim səviyyəmdə bunları təşkil eləsək, bugünkü 98% xərçəng xəstəliklərini müalicə eləyə bilərik. Amma rəsmi onkologiya cəmi 2,1-2,3% xəstələri sağalda bilir 5 illik yaşamdan artıq olaraq. İndi müəyyən ilkin mərhələrdən götürəndə, xəstəliklərdən növlənə filanına yuxarı aşağı məsələlər var. Amma belə deyək də, 2014-cü il Avstraliyanın onkoloji jurnalının tədqiqatına görə son 100 ildə bütün növ şişləri meta-analiz eləyəndən bu nəticəni rəsmi çıxardıblar deyə. Bu da çox aşağı bir nəticədir. Başqa sahələrə baxanda çox gözəl inkişaflar gedibdir. Və o inkişafları onkologiyada bütün sahələrə tədbiq edirlər, amma müalicəsində tədbiq eləmirlər. Çox qəribədir. Diagnostikada yeni müasir üsullar istifadə olunur, hamısında istifadə olunur, amma müalicəsində 100 il bundan öncə cərrahi kimya şüa üsullarından başqa qırağa çıxa bilmirlər. Hərçənd ki, qeyri, belə deyək ki, dövlət strukturlarından olmayan özəl inteqrativ təbabət mərkəzlərində bu üsullar çox geniş istifadə olunur və digər bütün sahələrdə də istifadə olunur. Fotodinamik terapiya geniş istifadə olunur, hipertermiya geniş istifadə olunur, ipt-terapiya geniş istifadə olunur, psixoterapiya geniş istifadə olunur, dietoterapiya geniş istifadə olunur. Bunlar hamısı istifadə olunur. Avropada, Almaniyada elə mən orada praktika keçəndə 200-dən artıq belə mərkəzlər var. Fransada, Türkiyədə yəqin ki, var. Ümid edirik ki, ən qısa zamanda Azərbaycanımızda da bu tədqiqatlar həyata keçiriləcək. Bunu geniş inkişaf elətdirək və hələ ki, deyirik, ilkindən bizə süd vəzi xərçəngindən, ağciyər xərçəngindən, mədə bağırsaq xərçəngindən müraciət eləyənləri biz bugün tam sağalda bilirik və onlara hər tərəfli fərdi protokol yanaşmaqla baxa bilirik. Kimdəsə aparıcı amil qida məsələsindəsə qidasına daha üstünlük veririk. Kimdəsə psixoloji məsələsindəsə psixoterapiyasını apara bilirik. Kimdəsə başqa amillərdirsə, deyək ki, zədə nəticəsində yaranmışdırsa da, yaxud da ki, zəhərlənmə nəticəsində, yaxud da ki, başqa bir amillərə həyat tərzindən baxırıq ki, bu insanda daha çox nədir? Əsəbləşməkdirmi, az hərəkətlikdirmi, düzgün qidalanmamaqdırmı, yaxud da haçansa baş verən bir zədə olub da onun nəticəsindədirmi? Yəni, bunların hamısını biz analiz eləyəndən sonra biz fərdi yanaşım eləyirik. Əlbəttə, rəsmi onkolojidan da istifadə eləyə bilirik, əlbəttə. Cərrahi əməliyyat lazım olarsa elətdirə bilirik, kimyoterapiya lazım olarsa tez bölündən mərhələdirsə istifadə eləyə bilirik. Şüa terapiyasında deyək ki, şüa terapiyasında kibir bıçaq deyilən bir üsul var ki, xırda şişlər üçün çox yararlıdır. Yəni, biz inteqrativ təbabət olaraq hamısından yararlanırıq və doğru yanaşmamız ondan ibarətdir ki, biz xəstəni nəzərə tuturuq, xəstənin sağalmağını. İbrahim doktor Azərbaycanımızda yeganə mütəxəssisdir ki, istər xərçəng, istər digər problemlər zamanı, yəni bu alternativ təbabəti təqdim eləyən ilk və yeganə mütəxəssisdir, hansı ki, xərçəngə həqiqətən də çox nəticələrini görmüşük doktorumuzla birlikdə, istər pandemiya dövründə COVID-lə savaşdı, boğuşdu doktorumuz, indi hal-hazırda xərçəng xəstəliyi ilə bağlı həqiqətən də çox böyük işlər görürsə Azərbaycanda və zamanınızdan ayrıldığınız üçün təşəkkür edirəm.
təşəkkür edirik doktor. Sizə minnətdar xidmətimizi qəbul edib gəldiyiniz üçün. Dəyərli izləyəcəyimiz əlaqə nömrəmizi qeyd edirəm ki, canlı yayıma qoşulmaq istəyən qoşula bilməyən izləyicilərimizin əlaqə nəzərinə çatdırım ki, İbrahim Məsədlinin əlaqə nömrəsi 050-331-8852 050-331-8852 nömrəsinə əlaqə saxlayıb müraciət edə bilərsiniz. Bugünlük bu qədər. Qismət olsun, sabah eyni vaxtda görüşmək ümidi ilə özünüzlə müğayət olun. Sabaha qədər.